Hər vaxtınız xeyir olsun, dəyərliz izləyicilərimiz. Masazığlı qəsəbəsində NATO-nun təmirli həyət evimiz çıxıb satışa. Həyət evimiz 2 sot torpaq sahəsindədir. Xüsusi mülkiyyət çıxarışı var. Evin texniki pasportu yoxdur. Bu asan məsələdir. Ucuz məbləğə başa gələn bir işdir o. Xüsusi mülkiyyət çıxarışı var, həyəti genişdir. Amma evimiz NATO-nun təmirlidir. Bu gün tamamilə təmir yekunlaşıb. Çox böyük bir həyətdir. Təmiz 2 sot torpağı var. 3 otaqlı 90 kvadratmetrlik yaşayış evidir. Evimizin dörd bir tərəfinə gün işığı sərbəst şəkildə düşür. Və evimizin dörd bir tərəfdən pəncərləri dəmir barmaqlıqla əhatə ol əhatəyə alınıb. Onu da nəzərinizə çatdırım ki, dəyərli izləyicilər, evimiz tam şəxsi tikili, tam şəxsi mülkiyyətdir sahibi tərəfindən inşa olunubdur. Evin qabağı belə yay çardaq ilə örtülüb və evin arxa hissəsinə keçmək mümkündür. 1 metr ərazi var, amma evin arxasında isə 3-dən 10 metrəyə boş bir ərazidir, konus varidir. Burada da ağac əkmək mümkündür. Baxın gördüyünüz kimi bütün pəncərələr dəmir barmaqlar əhatə olunub. 9 da şkurslu zirzəmlisi var. Çardağımız paket formasındadır və yağış torbaları mərkəzi kanalizasiya sisteminə qoşulub. Evimizdə qaz, işıq, su sayğacları var. Lakin qaz sayğacı evə qədər çəkilib, amma xətt evə qədər çəkilməyib. İndi isə evin içini sizlərə təqdim edim. Evimizdə kombi sistemi burada olacaq. Belə gözəl ploşadkası var. 15 kvadratlıq çox geniş bir həyəti var. Mənzilimiz, evimiz Nazım Əzədov masası da Nazım Əzədov küçəsində yerləşir. Marsrut yolu ilə 150 metr məsafədədir. Evimiz 90 kvadratdır. 3 otağlıdır. Yalnız qaloniş döşəmə divar kağızı və qapılardır. O da zövqə görə saxlanılıb, amma evin laminatı alınıb, evin üstündə alıcıya təqdim olunacaq. Elektrik santenik işləri yüksək keyfiyyətlə görülüb, damafon sistemi var. Elektrik görürsüz işlərini. Qızılı işıq işləri üçün yerləri qoyulub və internet, kabel televiziyası üçün xətlər atılıbdır. Tam ideal bir şəkildə iş görülüb. Radiatorlar üçün krantlar alınıb və üstünə montaj olunub. Çox geniş bir 3 otaqlı bir evdir. Salonumuzu sizlərə təqdim edim. Salonumuz 3 yarım 5 metrəyədir. 16 kvadrat yarım salonunun sahəsi var. Gördüyünüz kimi baxın, elektrik işləri göz qabağındadır. Antena, damafon sistemi, kat altı kabellər atılıb evin içində saxlanılıb zalımızda karovka sistemi, tavan yığılıb, gizli işıqlar üçün yerlər qoyulub, TV çəkiliş və antenna qat altı internet üçün yerlər atılıbdır. Yalnız evimizdə qalan işlər döşəmə, divar kağızı və qapılardır. Döşəmə alınıb, 90 kvadratlıq laminat alınıb, evin alıb aldısına təqdim olunacaq qiymətə daxil veriləcək. 13 kvadrat yarımlıq yataq otağıdır. Hər otaqda gördüyünüz kimi TV çəkiliş çəkilib və spot lampaları üçün yer qoyulub. Dördlük şunurlarla, naqillərlə elektrik işi görülübdür. Hər otaqda radiator krantları montaj olunub. Çox gözəl bir evdir. Hər tərəfi dörd tərəfli qoşa daşla inşa edilib. Evimiz 3 otaqlıdır. Bir salon, iki yataq otağı, sanitari qovşaq və mətbəx daxilindən ibarətdir. Bu da 13 kvadratlıq ikinci yataq otağımızdır. TV çəkiliş, antena, qatağıltı sistemi atılıb. Çox geniş bir otaqdır. Yenə bura da spot lampalar üçün Xətlər naqillər atılıb, taxtbaşı işıq yandıraqlarla təmir olunub. 3 kvadratlıq sanitarlı qovşağımızdır, tam təmirlidir, gözəl bahalı divar kafeleyilə təchiz olunub. Döşəmədən isitmədir, mərkəzi kanalizasiya sistemi. 1.3 kvadratlıq mətbəx hissəmizdir. Baxın. Qaz isə xətləri, sux xətləri artıqlaması ilə çəkilib. Şüt sistemi çəkilib. Yenə bu otaqda da radiator krantları bağlanılıbdır. Elektrik mənbəyi çox olan bir mətbəxdir. 12 kvadrat ərazisi var. Laminat bu formada, bu görünüşdə olacaq. Hal-hazırda sahibindədir. Alıcıya qiymət daxil təqdim olunacaq. Dəyərli izləyicilərimiz, evimizin qiyməti 56.000 manatdan satışa çıxıb, real müştərilərə qiymətdə endirim olunacaq. Torpaq sahəsinin çıxarışı var, xüsusi mülkiyyətdir. Notarial qaydada alqı-satqıya yararlı bir sənədi var. Nəzərə alın ki, evimiz şəxsə tikilidir. Alan oduzmaz. 56000 manatdan yenə xatırladıram, satışa çıxıb real müştərilərə qiymətdə endirim olunacaq. Yalnız qalan iş döşəmə, divar kağızı və qapılardır. Döşəmə laminatı alınıb alıcıya təqdim olunacaq. Qalan iş divar kağızı və qapı işidir. O da hesablanıb 2000 manat xərci var. Real müştərilərə qiymətdə endirim olunacaq. Diqqətinizə və izlədiyiniz üçün sizlərə təşəkkür edirik.